Aziz tamaşaçılar, bu Mirak Medya abone olmayı unutmayın. Mən Dəmirov Rüstəm Həsənoğlu. Məni qeyri-qanuni olaraq Əmlak Komite, keçmiş Əmlak Departamenti, indiki Əmlak Komitəsinin sədri Kərəm Həsənov qeyri-qanuni olaraq 15 mart 2005-ci il tarixdə işdən azad edir. Buna baxmayaraq mən Xətai rayon məhkəməsinə şikayət edirəm. İş baxılır Xətai rayon məhkəməsində imtina edilir, gəlir Səbari rayon məhkəməsinə. Səbari rayon məhkəməsi işə baxır. ERKA 17 saylı əmri ləğv edərək məni Mingəçevir Texniki Rezinasiyacı İdarə Heyətinin sədri vəzifəsinə bərpa edir. 25 avqust 2005-ci il tarixdə Səbari rayon məhkəməsi qərar çıxardır mənim xeyrimə. Buna baxmayaraq Əmlak Komitəsinin sədri Kərəm Həsənov şikayət verir. Apellyasiya şikayət verir. Apellyasiya məhkəməsi də mənim xeyrimə məhkəmə qərarlarına dəyişiklik edilmədən qərarı qüvvədə saxlayaraq məhkəmə qərarını, birinci instansiya məhkəməsinin qərarını qüvvədə saxlayır. Yenə də Əmlak Komitəsinin sədri Kərəm Həsənov buna baxmayaraq apellyasiya şikayəti verir. Ali məhkəməyə kassasiya şikayəti verir. 2006-cı il aprel ayının 12-sində Ali məhkəmə də yenə birinci və ikinci instansiya məhkəmələrinin qərarını dəyişiklik edilmədən qüvvədə saxlayır. Bir daha irəli gedərək Əmlak Komitəsinin sədri Ali Məhkəmənin plenumuna şikayət verir. Ali Məhkəmənin plenumuna əsas olmadığına görə Ali Məhkəmənin plenumu qərarı baxılmadan geri qaytarır. Yəni qərarı bir daha Avropa Məhkəməsi Ali Məhkəmənin plenumu qərara dəyişiklik edilmədən qüvvədə saxlayır. Bundan sonra başlayır, inzibati bir neçə dəfə göndərilir Əmlak Komitəsinə ki, 5 gün müddət verilir ki, qərarı icra elə. Qərar icra etmir və inzibati protokol tərtib olunur. İnzibati protokol tərtib olunur, cərmələnir Əmlak Komitəsinin vəzifəli şəxsi. O vaxt ki, pulundan 44 manat cərmələnir. Cərmələnməyinə baxmayaraq, cərməni ödəmir, məhkəmə qərarını icra etmir, qərəzli olaraq məhkəmə qərarını icra etmir. O vaxt ki, qanuna uyğun olaraq 306-cı maddə ilə cinayət işinin xüsusi qərardad çıxır. Cinayət işinin başlanması üçün xüsusi qərardad çıxır. Xüsusi qərardaddan da şikayət verir. Xüsusi qərardaddan şikayət verməsinə baxmayaraq yenə də icra etmir. Yəni qərar qüvvədə qalır. İcra etmir. İş göndərilir. Xüsusi qərardad göndərilir Bakı şəhəri Səbari rayon prokuroruna Şirxan Adıgözəlova. Şirxan Adıgözəlov araşdırır bir müddət mənim iştirakımla və birdən yadına düşür ki, İş Əmlak Komitəsi Xətai rayonuna aiddir. Xətai rayon prokuroruna göndərir Rafal Əliyevə. Rafal Əliyev bir müddət araşdırır, Rafal Əliyev araşdırır ki, bəs məni çağırır, deyir ki, burada məhkəmə düzgün qərar çıxartmıb. Deyirəm, nə qərar çıxartmıb? Deyir, orada biz tapa bilmirik ki, Əmlak Komitəsinin vəzifəli şəxsi kimdir? Prokurorluq Əmlak Komitəsinin vəzifəli şəxsini tapa bilmir. Yəni, kim əmir verməlidir, onu tapa bilmir. Xətai rayon prokurorluğu göndərir Bakı şəhər prokuroruna, Bakı şəhər prokuroru göndərir Səbari rayon prokuroruna, Səbari rayon prokuroru göndərir baş prokuroruna, baş prokuror təzdən göndərir Bakı şəhər prokuroruna, Bakı şəhər prokuroru göndərir Xətai rayon prokuroruna, Xətai rayon prokuroru göndərir ki, Səbari rayon
məhkəməsinə sədrinə ki, Gülzar Rzayev'a deyir Gülzar Rzayev. Bəs burada taba bilmədik ki, Əmlak Komitəsinin vəzifəli şəxsi kimdir? Kimi cəzalandıraq? Və Gülzar Rzayev məni çağırır, gedirəm yanına Gülzar Rzayevanın yanına, deyir ki, burada Rafael Əliyev yazır ki, bəs kimi cəzalandıraq? Tapa bilmirik vəzifəli şəxsi. Deyirəm, Gülzar xanım, məhkəmə qərarı var, var. Kimdir Əmlak Komitəsinin sədri? Deyir, K. Həsənov. Deyirəm, həmin K. Həsənovu tapmaq lazımdır. İndi K. Həsənov kimdirsə, Əmlak Komitəsinin sədri onu tapsın, tapın da. Yazıyla ki, Əmlak Komitəsinin sədri Kərəm Həsənovdur. Deyir, mən onu yaza bilmərəm, mən işdən çıxardırlar. Deyirəm, nə yaza bilərsən? Deyir ki, yaza bilərəm ki, həmin komitənin vəzifəli şəxsi dedikdə həmin komitənin sədri vəzifəsi başa düşülməlidir. Deyirəm, yaz. Yazır, göndərir. Və Rafael Əliyev bunu başa düşür ki, artıq fırlatmağa yeri yoxdur, oynatmağa yeri yoxdur. İşi göndərir Əziz Seyidova Bakı şəhər prokuroruna, Bakı şəhər prokuroru yenə göndərir Səbari rayon prokuroruna, Səbari rayon prokuroru bir də göndərir Bakı şəhər prokuroruna və bir müddətdən sonra ayrılırlar ki, bu iş bunların yurisdikasında deyil, Ədliyyə Nazirliyinin istintaq idarəsinə aiddir. O vaxt ki, baş prokurorun birinci müavini Rüstəm Subova göndərir, Rüstəm Subov göndərir Ədliyyə Nazirliyinin hal-hazır ki, birinci müavini Vilayət Zahirova. Vilayət Zahirov göndərir Ədliyyə Nazirliyinin istintaq idarəsini Zakir Qafarova. Zakir Qafarov məni dəvət eləyir, müstəntiqdən Zaharov adında müstəntiq var idi, onunla dəvət eləyir, araşdırırıq. Bu məqamda Ədliyyə Nazirinin birinci müavini Vilayət Zahirov bunu çağırır. Deyir ki, gəl bura, gedir yanına. Yanına gedir, gəlir, deyir ki, Rüstəm müəllim, bu işi məndən alırlar. Hara verirlər, bilmirəm. Amma məndən rəsmi qaydada işi geri al istəyir Vilayət Zahirov. İşi geri aldı, demək o vaxtı prokurorluq 96 vərəqdən ibarət izahat alınmışdı. Məndən də, kimlərdənsə izahatlar alınmışdı. Bu izahat da etir. Və iş tələb eləyirəm, axtarıram. Vilayət Zahirovun dəfələrlə qəbulunda olmuşam. Ədliyyə Nazirinin birinci müavini qəbulunda olmuşam. Ədliyyə Nazirinin qəbulunda olmuşam dəfələrlə. Deyirlər ki, 3 günə düzələcək. 3 günə həll olunacaq. 2007-ci ildən bura bu Ədliyyə Naziri və onun müavinləri, icraçılar, baş idarəsi hələ 3 gün bunlarda tamam oldu. Bunlardan soruşmaq lazımdır ki, cənab prezident, sizə mən müraciət edirəm. Sizə minlərlə, 10 minlərlə məktub yazıram. Cavab yoxdur. Siz deyirsiniz, yazın. Yazırıq sizin prezident aparatında buna baxan yoxdur. Şikayətə baxan yoxdur. Kimə şikayət eləyək? Siz də çıxmırsınız heç kimin qarşısına. Heç yerə çıxmırsınız. Kimə şikayət eləyək? Kimə deyək? Bir baş bilən varmı burada bu hakimiyyətdə? Bu hakimiyyətdə bir dənə qanunu bilən, qaydanı bilən bir adam varmı? Mən dəfələrlə Ədliyyə Nazirini qəbulunda olmuşam. Dəfələrlə bu sözləri deyirəm, icra olunmur. İşi verdilər, icraçılar Səbari rayon icraçılarına göndərdilər. İstintaq idarəsindən alandan sonra Səbari rayon icraçılar idarəsini göndərdilər. Səbari rayon icraçılar idarəsi buna baxmadı. Göndərdilər ki, bizə aidiyyat yoxdur. O vaxt ki, icraçılar baş idarəsinin rəisi Nürəddin Mustafayev idi, Səbari rayonu icraçılar şöbəsinin rəisi. Dedi ki, bu iş Xətai rayonu baxmalıdır. Göndərdilər Xətai rayonu icraçılar şöbəsinə. Xətai rayonu icraçılar şöbəsi bir neçə dəfə göndərməsinə baxmayaraq getdilər icra etdirməyə, icra etdirə bilmədilər. Və xüsusi qərardat, yəni xüsusi qərardatda deyilirdi ki, prokurorluq cinayət işi başlamalı, verilməli Ədliyyə Nazirinin istintaq idarəsinə. Bunlar məhkəmə qərarını icra etməklə məşğul deyil. İcraçılar idarəsi də, Ədliyyə Nazirliyi də, bunlar ancaq məhkəmə qərarlarını fırlatmaqla məşğuldur. Ancaq mən Ədliyyə Nazirinin dəfələrlə qəbulunda oluram, deyirəm ki, cənab nazir, məhkəmə qərarını niyə icra etmirlər? Bax, sizin İcraçılar baş idarəsi, 3 dənə icraçılar baş idarəsi dəşir. Niyə icra etmir? Məqsədi nədir? Deyir ki,
Ədliyyə naziri deyir ki, Kerem Həsənov icra etmir da, niyə, görək nə tər elətdirə bilirik. Necə yəni, qanun Kerem Həsənov üçün heç nədir? Yəni, sizin üçün bu, siz qanunu birbaşa icra etdirmək sizin tələbin, sizin sahənizdədir. Necə icra etdirə bilmirik? Onda məhkəmə niyə qərar çıxardır? Nə üçündür? Bu məhkəmələr də sizə tabidir. Nə üçün lazımdır bu məhkəmə? Yəni, Kerem Həsənov var, bəsdir da. Ya Ədliyyə Nazirinin İcraçılar İdarəsi deyirsə eləmə, eləmə. Onda belə çıxır ki, cənab prezident, biz evimizdən çölə çıxmayaq. Hansısa nazirsə nə deyirsə, qutardı. Elədir mi? Yəni, bu cür mü olmalıdır? Bəs deyirsiniz ki, qanunu devlət qurmuşuq. Hansı qanunu devlətdən danışırıq biz? Qanunu devlətdir mi bu? Elə salir mi? Hüquqi devlətdir mi? Hüquqi devlət salir mi bu? Azərbaycanda qanunlar işləyir mi? Məhkəmə qərarını, mən Avropa Məhkəməsini 2016-cı il 30 iyun məhkəmə qərarını unutmuşam. 20.900 euro cərimə kəsib mənə ödənilməsi üçün. Və Avropa Məhkəməsi Mingəçevir texniki rezin asıcə mənim şəxsi müəssisəm kimi tanıyıb. Amma siz icra etdirmirsiniz. Niyə? Məqsəd nədir? Kerem Həsənov deyir ki, güya sizin zavoddur. Siz almışsınız. Necə almışsınız? İndi məni başa salın, görüm necə almışsınız? Bu bütün məhkəmələr mənim xeyrimə qərar çıxardıbsa, mənim xeyrimədirsə. Bax, Kerem Həsənov deyir, niyə soruşmuşsunuz? Siz apardınız, köməkçi qoydunuz. Kerem Həsənov bir belə cinayət işindən, bax, hamı şikayət edir. Apardınız, özünüzə köməkçi qoydunuz. İqtisadiyyata, nəzarət idarəsi, rəis qoydunuz. Bu nəyə nəzarət eləyəcək? Orqa, quldurğa mı nəzarət eləyəcək? Bu qanunları taxtayan budur. Kimə nəzarət eləyəcək? Necə nəzarət eləyəcək? Nə ilə, hansı ağılla nəzarət eləyəcək bunlar? Cənab prezident, mən 10 minlərlə sizə məktub yazmışam. Yazıram. Hər gün yazıram. Baxmırsınız. Baxılmır sizin aparatda. Prezident aparatında. Bəli, indi də yazıram. Həm sizin qohumunuz Fikrət Məmmədovdan şikayət edirəm, həm də sizin köməkçiniz Kerem Həsənovdan. Birbaşa müraciət edirəm mətbuat vasitəsilə. Xahiş edirəm, qeydiyyat alın. Qeydiyyat alın şəxsən özünüz və icra elətdirin. Necə olur bu? Hansı haqqa ədalətə çıxır? Hansı insanlığa, insaniyyətliyə çıxır? Belə şey olarmı? Özbaşınalıq. Bu qədərdə özbaşınalıq olarmı? Sonra deyirsiniz ki, şikayət edirlər. Və neynəsi xalq? Nə siz baxmırsınız, nə baş nazir baxmır, nə deyə nazir baxmır, nə Fuad Ələsgərov baxmır, nə öbürsü baxmır, nə burası. Kim nə hara şikayət eləyək, nə eləyək? Kimə şikayət eləsin bu xalq, bu millət? Savadsız adamları aldatmaq üçün deyil bu. Nə qədər savadsız adamı aldatacağınız? Və bir də nə də ağlı, savadlı, qabiliyyətli adam çıxacaq orduya. Bu qədər olmaz, bu qədər haqsızlıq, ədalətsizlik olmaz. Bu qədər insanları incitmək olmaz. Cənab prezident, şəxsən sizin aparat incidir. Bu qədər hörmətsizlik xalqa qarşı, insanlara qarşı, vətəndaşlara qarşı hörmətsizlik olmaz. Hörmətsizlik edirsiniz. Ödirlər sizin məmurlar. Sağ olun.